Də belə üç tərəfli bəyannamə imzalandıqdan sonra o vaxtda belə meşələrimizi yandırdılar və biz işğaldan azad olan əraziləri 30 ildən sonra artıq mütəmadi olaraq monitorinqlərini keçirdik. Hansı ki Azərbaycanın nəzarətindədir. Yeganə bu Xankəndidir ki, bunlar sülh məramların nəzarətindədir və qaranlıq bir qutu, bağlı bir qutu kimidir. Bizim də sadəcə istədiyimiz odur ki, bunun dəmirli mis molibden yatağı olsun, istər qızıl yatağı olsun, bunun bəlli bir istifadə qaydaları var. Yəni bu bizim gələcəyimizin təminatıdır. Ona elə necə gəldi istismar olunmamalıdır. Və məhz bu monitorinqi aparmaq üçün biz bu aksiyaya başladıq. Çünki həqiqətən də orada humanitar dəhliz adlanan Laçın koridoru var. Bunun humanitar məqsədlərlə istifadə olunmadığı artıq açıq-aşkar ortadadır. Çünki həmin yerdən keçirilən maşınlarda nələr keçirilir? Hansı məhsullar çıxarılır? Həqiqətən də humanitar məqsədlə istifadə olunurmu? Bu bilinmir. Ona görə artıq bu aksiyanın deyərdim ki, məqsədi fərqli vüsət alsa da yenə məqsəd eynidir. Orada yəni hər hansı bir Azərbaycanın nəzarəti üçün gömrük postunun qurulması, bəli, sərhəd xidmətinin olması belə həmin maşınlarda həqiqətən bizim sərvətlərimizi talayırlar yoxsa yox, bizim nəzarətimiz olsun deyə bu istiqamətdə yönəlir. Çünki yenə də deyirəm, biz burada durub hər hansı bir fərziyyə irəli sürmürük. Amma fakt olaraq oradan gedən maşınlarda bizim bu təbii sərvətlərimizi aparıb Kanada, Fransa, digər xarici şirkətlərə satırlar və eyni zamanda bir çoxları xarici mətbuatda belə bunları qeyd edirlər. Və